Moskvada Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovla İranlı həmkarı Hüseyin Əmir Abdullahyan arasında görüş keçirilib. Bu barədə Rusiya Xarici İşlər Nazirliyi məlumat yayıb. Məlumata görə görüş zamanı Əfqanistan, Suriya, Cənubi Qafqaz və Xəzər də daxil olmaqla regional məsələlər müzakirə olunub. Həmçinin nazirlər dünya siyasətinin müəyyən məsələlərinə, Rusiya-İran əməkdaşlığının inkişaf perspektivlərini, o cümlədən iki ölkə arasında siyasi dialoqun inkişafı, mədəni-humanitar əməkdaşlıq, birgə layihələrin həyata keçirilməsi barədə fikir mübadiləsi aparıblar.